Hörmətli kanal izləcilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masadır qəsəbəsinin girişində belə bir əla 6 qaraş həyət evi satışa çıxarılıb. Baxın, evin belə bir həyətan sahəsi var. Qiyməti çox normal və xudmayi bir həyət evidir. Baxın, belə bir çöl görünüşü var. Masadır qəsəbəsində əsas prospekt yola yaxın bir ərazidədir. Video izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan itkin evlərlə ilk olaraq siz tanış olasınız. Burda evin alt hissəsində belə bir geniş qarajı var, hansı ki, 2 maşının tam sərbəst daxil olması üçün geniş bir ərazidir. Və burda aşağıda da bir otaq və burda da bir otağı var. E Evdə, yəni aşağı hissədə elektrik nə hissə olmadığından tam görüntüləri ətraflısa göstərə bilmirik. Yəni bura birinci mərtəbədə yay mətbəxi kimi nəzərdə tutulub. Baxın, yəni tikilişi də çox standartlara uyğun formada tikilib. Əla bir evdir. Gözəl bir evdir. Masasar qəsəbəsində, yola yaxın bir yerdədir. Baxın, izləyin. Əlissə münasib bir evdirsə, əlaqə saxlayın. Gəlib daha yaxından baxıb tanış ola bilərsiniz. Və davam edirik evin dəyərinə. Biri bir, -bir dəyəriniz var. Gördünüz kimi, yəni çox səliqəli təmir olunub. Belə bir, bir yataq otağı var. Yəni otaqların ölçüləri də evin parametrlərinə uyğundur. Yəni səliqəli şəkildə laminat vurulub. Pompirəkləri çəkilib. Yəni çox sərfəli bir qiymətdir. 46500 manata satışa çıxarılıb. Baxın, belə bir ikinci yataq otağı var. Səhvlər qaydasındadır. Yəni istənilən asan xidmət, notarial xidmət, alqisadka prosesini yerinə yetirmək mümkündür. Bu da qonaq otağıdır. Mənim qonaq otağımın ölçüləri də sifahat qədər genişdir. Baxın, bu döşəmə laminatdır və laminat çox şəliqəli şəkildə qurulub. Hörmətli izləyicilərimiz, bir daha da vurğulayım ki, videonu izləyərkən zəhmət olmasa kanala abunə olmağı, videomuzu bəyənməyi və ev haqqında rəy bildirməyinizi unutmayın. Yəni rəy bildirin ki, sizin fikriniz bizim üçün çox əhəmilidir. Yəni sizlərə bizə uyğun evləri toplayıb paylaşaq. Yəni sizləri daha da məlumatlandırmaq bizim borcumuzdur. Baxın bura mətbəxdir. Mətbəxinin ölçüsü də yəni normal ölçüdədir. Və burada da belə bir, bir hamam otağı var. Bura qədər izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın.